Ötən gün Amerika Birləşmiş Ştatlarının Baltimor şəhərində avtomobil körpüsünün çökərək suya, çaya düşməsi nəticəsində 6 nəfər həlak olub. Bu barədə Associated Press agentliyi məlumat yayıb. Xatırladaq ki, metal konstruksiya Sinqapur bayrağı altında üzən yük gəmisinin ona çırpılması nəticəsində uçub. Hadisə nəticəsində körpüdəki bir neçə avtomobil də suya düşüb. Yerli polisdən bildirilib ki, qəzanın terror aktı olmasına dair heç bir dəlil yoxdur.